Yenidən hər birinizi xoş gördük. Bugün yeni atribut cədvəldən biz dərsimizə davam edəcəyik. Keçən dəfə yuxarı hissədəki bölümlərin hər birinin üzərindən keçdik. Və eyni zamanda da dedik ki, hər bir şey faylın özündə obyekt ID sütununu proqram təminatı özü yaradır. Bu da dedik ki, ardıcıl olaraq nömrəliyir həmən çəkilən konturları. Belə bir burada deməli belə bir ardıcıllığı göstərmək istəyirəm sizə. Burada tutaq ki 18202 yəni sonuncu kontur odur. Deməli bu niyə buradakı nömrə ilə uyğun gəlmir və eyni zamanda da baxsanız görərsiniz ki ortada rəqəmlərdə fərqliliklər var. Yəni ardıcıl getmir. Bu nədən irəli gəlir? Məsəl üçün mən sizə proqrama start edib bir neçə dənə tikili çəkəcəm və tikili çəkdikdən sonra şərti olaraq çəkirəm bunu və ardıcı olaraq bu tikilləri çəkdikdən sonra proqram özü onu nömrələyəcək və gördüyünüz kimi sonuncu nömrələmə deməli 18219, 18220 və bir neçəsini də çəkmək istəyirəm mən deməli 20 isə bu 21 olacaq, bu da 22 olacaq. Və deməli stop etdikdən sonra o avtomatik olaraq proqram təminatı onu özü nömrələyəcək. Və gördüyünüz kimi 19, 20, 21, 22 ardıcıl nömrələdi. Bu nömrələməyə çox da əhəmiyyət verməyin, amma bu nömrələmə bu formada qeyd olunur. Amma burada bir məsələ var, onu mən qeyd edeyim ki, niyə fərq yaranır? Məsəl üçün, burada mən sonuncu çəkdiyim budur, 22. Məsəl üçün, 22-ni mən siləcəm. Siləndən sonra stop eləyəcəm, yaddaşa verdim və yenidən start elədim, yeni bir tikili çəkdim. Və bu zaman sonuncu 22 yox, deməli, nömrələmə 23 olacaq. 18223. Yəni, ortada o silinən konturları o yenidən, yəni ardıcıl nömrələmir. Silindən konturlar ortada itib gedir. Məsəl üçün, buradan belə çıxır ki, 18202-dən sonra neçə dənə tikili çəkilibdir. Haradasa, deməli, 17 dənə tikili çəkibdir və o tikililər silinibdir. Sonra ən sonuncu, yəni indi biz çəkdik 18219-dan. Yəni, bu nömrələnmə ardıcıl nömrələnirsə də belə, yəni ortada hansınsa silib təzdən çəkiriksə, o nömrələmə ortada itir. Bu nömrələmə ondan ötürüdür, amma yəni belə çox da istifadə olunmur, yəni çox da əhəmiyyət verməyin bu sütundakı məlumatlanma, nömrələnməyə. Biz özümüz ardıcıl nömrə verə bilirik deyə buna o qədər də ehtiyac qalmır. Biz deməli bu hissələrdəki məlumatları mən sizə çatdırdım. Bu hissəni də biz dedik ki, seçilmiş bölümünə daxil olur. İstəyirəm ki, bu yəni üstdəki bölümü ardıcıl burada yenidən bəzi xanalar yaranacaq. Onları da deyim, sonra keçək deməli Table Options bölümünə. Hansı deməli xanalardan söhbət gedir? Bunlar nədir? Hansı tullardan söhbət gedir? Onu mən sizə deyim. Məsələn, sətrin baş tərəfindən seçmək üçün dedik ki, sətrin baş tərəfindən sol düyməni sıxıb üz aşağı və yaxud yuxarı doğru hərəkət etdirdikdə konturlar seçilir. Biz indi 6 dənə kontur seçmişik və deməli Show Selected Records bölümünə daxil olmaqla biz burada onları ayrılıqda bir cədvəl formasında görə bilirik. Və kontrol düyməsini sıxıb saxlayıb mouse-un orta düyməsini arxaya və irəliyə doğru hərəkət etdirməklə bu cədvəli böyüdür və ya kiçidə bilərik. Eyni zamanda da deməli sütunlar ara məsafəsi enlidirsə biz mouse-u yaxınlaşdırıb bu formada üstə yer işarəsi yarandığı zaman biz onu sağa-sola Excel-də kimi hərəkət etdirib böyüdə və ya kiçidə bilərik. Biz dediyimiz kimi bunları ayrıca bir pəncərədə gördük 6 dənə konturu və gördüyünüz kimi burada 4 dənə əlavə tool yarandı, xana yarandı. Bunlar nədir? Unselected, Highlighted. Məsəl üçün bunlar hamısı 4-ü də deaktivdir. Niyə? Səbəbi var. Bu seçdiyimizin içindən də təzədən hansılarsa seçmək istəyiriksə, indi ekranda bu rəng çalarları biraz qıraq konturları var. Bunu mən qıraq konturum bağlayayım ki, ekranda seçilmişlər sizə daha aydın görünə bilsin. Və buradan istənilən biz
konturu yeniden seçebilirik. Aslında sarı yok, bunu başka bir renkte verek ki bizim seçtiğimizle eynilik təşkil eləməsin. Məsələn, elə bu renk yaxşıydı. Ve gördüğünüz kimi seçtiğimizi orta hissəsini sarı renkte verir. Düzdür, bunu biz özümüz de ayarlayabiliriz, ama bunu yani seçtiğimiz zaman default rejimde program təminatı özü bu formada yeni seçilmişin içindən bir de yeni bir konturların seçilmesi bu formada hayata geçirilir. Eyniyle diğer konturları seçtiğimiz gibi sol düğmeni sıxıb sağlayıb sətirin əvvəlindən aşağıya ve yukarıya doğru hareket etdirməklə sətirleri saraldırıq ve ekranda da eyni zamanda hər an konturlar saralır ve bize aydın şekilde göstərir ki bunlar hansılardır. Ve bunların içindən hansınısa silmək istəyiriksə və yaxud da ki belə deyim, hansınısa deaktiv etmək istəyiriksə bu digər funksiyalardan istifadə edə bilər. Məsələn, unselected highlight et. Məsələn, seçdiyimiz bu sarıları deaktiv edək, digərlərini aktiv formada qalsın. Məsələn, bu düyməni vursaq, o üst dənəsi deaktiv olacaq, digərləri aktiv şəkildə qalacaq. Bunu geri qaytarmaq mümkün deyil. Yenidən ümumiyyə daxil olub, yenidən biz müəyyən qədər konturları seçirik. Bu dəfə onların kontur seçdim. Yenidən bunu seçib birincini vursaq, buradan 5 tanesini deaktiv edəcək, 5 tanesini aktiv şəkildə saxlayacaq. Əksini vursaq isə, reselect highlighted etdisə isə, sarı rəngdə seçdiklərimizi saxlayır, digərlərini deaktiv edir. Burada silmir, sadəcə deaktiv edir. Aktiv və deaktivdən söhbət gelir. Və burada zoom highlighted var. Yenə də hansısa birini seçirik konturlardan və zoom to highlighted selected etdiyimiz zaman artıq o saraltdığımız sətir hansı kontura aiddirsə onu seçib ekranda bizə göstərmiş olur. Və deməli sonunda axırıncı delete highlight etdi. Bu nədir? Hal-hazırda hər ikisi deaktivdir. Çünki aktiv olması üçün proqrama start vermək lazımdır ki, hansısa bir konturu silə bilsin. Seçdik, proqramı start etdik, OK edirik və artıq ümumi hamısını da silə bilər. Delete selected hamısını siləcək. Deməli delete highlighted etsək yalnız 3-cü obyekt aidisi 3 olan sətrimizi, konturumuzu siləcək. Deməli bu xanaların da izahı bu formadadır. Stop edirik. Sözsüz ki no edirəm ki sildiyim kontur geri qayıtsın. Sonra deməli table options bölümü gəlir. Növbəti videoda da bunu sizə izah eləməyə çalışacağım. Bizi izləməyə davam edin. Videoları bəyənib paylaşmağı unutmayın. Sağ olun.